Murad bəy, əslində biz burada danışırıq kadr arxası da. Əslində bu kitab, mən deyərdim, kitab deyil, bu kitab əlifbadır. Əlifbadır, bəli, bu İnsanlıq üçün, özün üçün, özünü tanımağın üçün, özünü yenidən qurmağın üçün siz insanların əlinə bir əlifba veribsiniz. Bəli. Möhtəşəm kitabda həqiqətən də. Dediniz 3 yerə bölünür. Bəli. Ruh, zehin və bədən, insanlarla münasibət. Yəni bu necə bir şeydir? Bəzi insanlar vardı ki, bizim onlarla bədən səviyyəsində münasibətimiz var. Yəni salam əleykum və s. ondan belə deyim də həm yaxınıq, həm qucaqlaşırsan, öpürsən. Bu sən sevgilin olar, yoldaşın olar, övladın olar, bədənlə münasibət var. Bəzi münasibətlər var ki, orada sənin zehni münasibətin var. Misal, mənlə sizin, mənim fikrimcə, həm zehni, həm ruhi bir münasibətimiz var. Bu necədir? Zehinlər birdir ya da ortaqdır deyə müəyyən bir mövzunu danışırıq, araşdırırıq və deyirsən ki, bunun fikirləri mənə maraqlı gəlir. Zehni bir münasibət bağlamısan. Bəli. 2, əgər bu biraz da yuxarı çıxsa, biraz da ruhi bir münasibət olur. Hiss edirsən ki, ruhlar da doğmalıdır insanlarla. Doğru. Aydındır? Bu olur ruhsal bir münasibət. Elə insan var ki, bu sənin nə zaman ruh eşin falan olur da, onunla həm ruh, həm zehin, həm bədənlə münasibətin var. 3 parametr birdən var. İnsanlar evlənir, misal, bu da stresin qaynaqlarından biridir. Onlar bədənən yaraşıqlı oğlanı seçir və ya gözəl bir qızı seçir, anası özü və ya evlənir və s. Bu bədən münasibətidir. Burada ruh və zehin yoxdursa nə qədər davam edə bilər? Çox az. Bəziləri çox olur ha, yəni biraz cəmiyyətin belə deyək, ağıllı təbəqəsi də. Bunlar deyir ki, mən məntiqə önəm verirəm, ağıllı bir oğlan seçəcəm, öz pulunu qazansın, güclü olsun, belə də Ford olsun, Tork olsun. Məntiq evliliyi. Bu səfər zehni bir münasibət seçir. Aydındır? Zehni münasibət seçəndə yenə də ruhsal münasibət tam qalmır. O zaman o partlayışı kim eləyir? Bəzən heç bu bilmədən olur, təsadüfi olur. Həm zehni, həm ruhu, həm də bədəni uyğundur bu insanla. Yəni ten uyumu da var. Zehni də uyğundur, eyni dünya görüşünə sahibdir və ruhları da birdir. Yəni hər ikisi yaradana bağlıdır, hər ikisi ilahi işarələri ala bilir. Əslində danışanda eyni danışdıqlarını hiss edir. Bəli. Bax bunlarda işdə alınır. Deyək ki, bu partnyoru çıxdın, əgər sənin bir dostundursa, ən azı ruhsal və zehni olaraq belə anlaşmalıdır ki, bu adamlar ortaq bir komanda olsunlar, nəsə bir iş görsünlər və ya nəsə yaratsınlar da. Bab olsunlar da, biz də babın həmdəm olsunlar. Bəli, həmdəm olsunlar. İndi çox maraqlı bir şey var. İnsanlarla münasibətdə axı stresi yaradan. Stresi yaradan nədir?